Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu hissəsində gedən döyüşlərdə şəhid olan müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əskər Mustafazadə Elçin Arif oğlu ilə vida mərasimi keçirilir. Oxuaz xəbər verir ki, şəhidin nəşi Axstafa rayonu Həsənsu kəndindəki evlərinə gətirilib. Dəfn mərasimində Axstafa rayonu icra hakimiyyətinin başçısı və digər dövlət qurumlarının rəsmiləri iştirak edir. Qeyd edək ki, iyulun 12-sində Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqeylərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları Çavuş Sadıqov Vüqar Lətifoğlu, baş əskər Məmmədov Elşad Dönməzoğlu, baş leytenant Mahmudov Rəşad Rəşidoğlu, hərbi qulluqçumuz əskər Daşdəmirov Xəyyam Məhəmmədoğlu şəhid olub. Ötən gün isə döyüş zamanı müdafiənin ön xəttində olan general-mayor Həşimov Polad İsrailoğlu, polkovnik Mirzəyev İlqar Anzoroğlu, mayor Əhmədov Namiq Hacanoğlu, mayor Novruzov Anar Gülverdioğlu, gizir Zeynallı İlqar Ayazoğlu, gizir Babayev Yaşar Vasifoğlu və müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əskər Mustafazadə Elçin Arifoğlu